Xarici İşlər Nazirliyində yüksək vəzifəyə gözlənilməz təyinat baş verib. Nazirlikdə 1998-ci il təvəllüdlü xanım Maliyyə İdarəsində şöbə müdiri təyin edilib. Səhiyyə Naziri Teymur Musayev Azərbaycanda hələlik meymun çiçəyi virusuna yoluxma faktının qeydə alınmadığını deyib. Bugündən Azərbaycanda çağırışçıların müddətli həqiqi hərbi xidmətə yola salınmasına başlanılıb. Sosial şəbəkədə Azərbaycan-Türkiyə və Azərbaycan-İran arasında quru sərhədin bağlanması ilə bağlı məlumat yayılıb. Dövlət sərhəd xidməti bildirib ki, sərhədlər həqiqətən bağlıdır. İran İslam Respublikasının Azərbaycandakı səfirliyi isə yayılan xəbəri təkzib edib. Bakının Sabınçı rayonunda yaşayan 17 yaşlı Mürsəlov İsa Elşan oğlu özünü asaraq öldürüb. Yaxınlarının sözlərinə görə o, özünü asmamışdan qabaq boynuna keçirdiyi iplə şəkil çəkib, sevdiyi qıza göndərib.